Salam ve salam dostlar. Bugün mən Yardımlı rayonunun Kürəkçi kəndindəyəm. Hal-hazırda olduğum yer dəniz səviyyəsindən 1600 metr hündürlüyüdədir. Sizə də tövsiyə edirəm ki, belə yerlərdə istirahət edəsiniz. Mənzərəsi və təbiəti çox gözəl. Yanında dostum Fuad var. Hello friends, welcome back to our channel. Thank you so much for subscribers and don't forget to like our videos. Demək istədiyi Əliyin kanalına abunə olub like atmağı yaddan çıxarın. Biz bura çıxmağa çalışacağıq. Elə daha asan da olmayacaq. Dağa çıxmaq çox asandır. Çıxdığımız yol çox çətindir. Dağın yarısına çıxmamışıq. Atam çıxıb. Atam yarı yoldadır. Ata! Uşaqlar, gördüyünüz kimi çox az qalmışıq. Çox az qalıb. Gördüyünüz kimi dağın başı buradır. Ancaq məndə nəfəs qalmıyor. Hə, bu video sizdən 30 like. Gözləyirəm. Əgər 30 like gəlsə, bundan sonraki video dəniz qırağında və yaxud belə yaxşı rayonlarda ola bilər. Ona görə abunə olub like atmağı yaddan çıxardım. Fuadın dediyi kimi. Fuad da daha. Bu da qardaşım. Fuad alpinistdir. Çıxa bilir. Bax, demişdim. Dəniz səviyyəsindən 1600 yuxarıdır. İndi isə bir olduğum yeri sizə göstərəcəm. Çox aşağıdır. Amma dağa çıxmağımıza az qalır. Sənin zahatvanə. Fuad oradadır. Uşaqlar. Çox çıxdım. Cəmi 1800 metr. O bir yaq olduğumuz yer buradan çox alçaqdır. Demək olar ki 1800 metr. Yəni çox ağırdır. Biz üçümüz çıxdıq. Mən, Fuad, atam, qardaşım alçan qaldı, o da yarı yolda gəlir. Aşağı düşmək var indi. Aşağı düşəndə yenə sinirəm. Son olaraq alçan da çıxdı. Dördümüz də burada yox. Bir yaq olduğumuz yer oradır. Çox yaxından görə bilirsiniz də. Keçmiş bulağın yanında yox. Və çox hündür deyil. Yorğumuzu alıb, indi də aşağı düşürük. Əgər belə şeylər sevdinizsə, bundan sonra belə videoların gəlməyini istəyirsinizsə, like atıb, abunə olun. 150 abunəyə özəl video gələcək. Əgər 30 like gələrsə, belə videolar daha çox olacaq. Dəniz kənarında videolar da olacaq. Və dostlar, dağı düşdük sağ salamatçılıqla. İndi isə evə gedirik. Diqqətinizə görə təşəkkür edirəm. Biz oradaydıq dostlar, bu gördüyünüz yerdə, üstündə.
İndiyse eve. Ağacların içinden güzel manzaralar yerlerine eve. Ama yavaş yavaş. Alşan amca kimi en daldadır. Atam. Fuat. Yedi nəfərdən sadəcə geri dağa çıxa bilən dört nəfər. Geri qalan üç nəfər isə qayıtdı. Fuat gedir. Alşan hələ də yuxarıdadır. Düşməyi bacara bilmir. Mən çox rahat düşdüm. Və indi evə gedirəm. Demək olar, qışlarımı hiss eləmirəm. Sizə də belə yerləri tövsiyə edirəm.